Salam dəyərli müştərilərimiz. Xəzər rayon Binə qəsəbəsi Yaşıl aptekin tam olaraq yanında. Yaşıl aptekin mərkəzi yolla məsafəsi 50 metr. Gördüyünüz həmin yol mərkəzi yoldur. Binənin mərkəzi yoludur 50 metr. Belə bir 5 otaqlı 5 sotda. Evimizin çəkilişinə gəlmişik, şəxsi tikili ev. Evimizin içərisindən tanış olaq. Jalüz qapılardan, avtomatik qapılardan ibarətdir. Maşın saxlamağa genişliyi tam qapısının ağzında. Həyətə girərkən həyətimiz tam olaraq 5 sotun içərisində tikilib, şəxsi tikili evdir. Yaxşı ev istəyənlərin nəzərinə. Evimizin hər bir tərəfinə keçid qoyulub. Belə bir naves həyətdə səliqəli. Evimizin hər bir tərəfini göstərdim. Təqdimat uzun olacaq əziz izləyicilərimiz, dəyərli izləyicilərimiz. Təqdimat uzun olacaq. Videonu tam axıra kimi baxın. Evimizin hər bir tərəfinə keçid qoyulub. Evimizin içərisindən tam tanış olaq. Evimiz koridor sistemli. Koridora girərkən koridorun sağ hissəsində sanitar sanuzel qovşağı tam remontdur. Solda bir yataq otağı dəyərli izləyicilərimiz. Evimizin möhtəşəm olaraq zal hissəsi. Zal hissəsi. Təqdimat yenə deyirəm uzun olacaq. Tam ətraflı axıra kimi baxın. Birinci mərtəbədə də var. Evimizin bir yataq otağı birinci mərtəbədə. Ölçülər geniş, çox gözəl. Evimizin mətbəx hissəsi. Mətbəx hissəsi. Mətbəx hissəsi. Birinci mərtəbədə, tam birinci mərtəbədə göstərəcəm. Qalxaq ikinci mərtəbəyə. Evimizə buradan belə bir pəncərə qoyulub. Pəncərə qoyulub. İkinci mərtəbəyə qalxarkən, ikinci mərtəbənin koridorun baş hissəsində sol tərəfdə yenə burada sanitar sanuzeli qovşağı. Çox geniş. Evimiz parketdir. Evimizin yataq otağı, ikinci mərtəbənin birinci yataq otağı. İkinci yataq otağı. Evimizin ikinci bir yataq otağı. Ölçülər çox genişdir, dəyərli izləyicilər. Evimizin üçüncü bir otağı, ikinci mərtəbənin. Evimiz istilik sistemi kombidir, nəzərinizə çatdırıram. Və evimizin balkon hissəsi. Balkon hissəsi. Balkon hissəsi. Buradan da bir daha belə görsədim. Balkon hissəsi. Və evimizin padval hissəsinə düşəyim. Tam padval hissəsi ilə də ətraflı tanış olağım. Yine ünvanını təkrar deyəcəm. Bizim padval hissəsi ilə də tam tanış olaq. Evimizin burada yaşamalı da. Ölçülər normaldır. Hardasa 2.80-2.70 tam olaraq hündürlük. Rahatçılıqla gördüyünüz kimi əl dəymir, patolog hündür.
Bütün evin istilik sistemi, kombisi, su xəttləri hamısı padvalda mövcuddur. Burada qorulub hər bir şey. Gördüyünüz kimi kombi burada. Və evimizin bir daha həyəti ilə tanış olaq. Burada dəyərli izləyicilər, çöldə də yol var. Burada da, Bir həyəti var. Burada da yol var. burada da həyətimiz var, yenə çöldə. Qəşəng bir həyəti var. Və evimizin yenə həyəti ilə tanış olaq. Həyəti ilə təkrar tanış olaq. Yenə təkrar deyirəm, Xəzər rayon Binə qəsəbəsi Yaşıl aptekin tam olaraq yanında. Yolu təkrar göstərəcəm dəyərli izləyicilərimiz. Təkrar yolu göstərəcəm. 5 sotun içərisindədir, 5 sotun içərisində. Və diqqət bura yetirin ki, bax gördüyünüz o tikili ev. 2 dənə ayrı evdir. Hal-hazırda girişi, çıxışı hamısı ayrı. Kirayə üçün nəzərdə tutulub həmin gördüyünüz və bu evimiz 5 otaqlı evdir. Və yolu təkrar göstərirəm. Həmin gördüyünüz kirayənin kodu buradan, giriş-çıxış ayrı və mərkəzi yolla məsafəsi dəyərli izləyicilərimiz. Gördüyünüz kimi 50-60 metrə. Tam olaraq gördüyünüz mərkəzi yoldur. Kimin diqqətin çəkdisə bu evimiz. Burada qiymət demirik. Qiymət demirik. Sahibi tərəfindən deyilib ki, yəni qiymət deməyin. İnşallah kimin bu diqqətin çəkdisə, səhifəmizdə əlaqə nömrəmiz var. Bizimlə əlaqə saxlayıb, inşallah ki, bütün suallarına cavab tapa bilər. Sağ olun, var olun. Dostlar, bu evi alan heç vaxt bilməsiniz. Şəxsi özü var, geniş bir həyəti var.